Bura Qazax Tovuz Regional Təhsil İdarəsinin tabelçiliyində olan Tovuz şəhər 6 saylı Körpələr evi uşaq bağçasıdır. Əməkdaşlarımız təsadüfən bağçada olmalarına baxmayaraq, Körpələr evi uşaq bağçasında uşaqların musiqi zalında keçirdikləri əyləncənin şahidi olublar. Burada balaca fidanlarımızın məktəbəqədər təhsil almaları üçün hər cür şərait yaradılıb. Balaca fidanlara həmçinin şəkil çəkmək, rəqs etmək və intonasiya ilə şeir söyləməyi öyrədirlər. Bizim bağçamız 95 tutumluq yerlikdir. 5 qrupbalıdır. Bağçamızda çox gözəl səviyyəli müəllimələr işləyir, ali savadlı müəllimələr işləyir. Uşaqlarımızın hər birinə ayrı-ayrılıqda qayğı göstəririk. Onların hər birinin qayğısına qalırıq. Hətta biz valideynlərlə belə əlaqə saxlayırıq. O uşaqlar haqqında məlumat yığırıq, məlumatlandırırıq. Valideynlər bir qarşılıqlı müəllimələrimizlə işləyirlər. Çəkiliş apardığımız təhsil müəssisəsinin müəllimləri də əmək fəaliyyətlərinə görə dövlət rəhbərliyi tərəfindən hər zaman qiymətləndirildiklərini bildirib, balaca fidanlarımızın isə vətənpərvərlik mövzusunda şeirlər səsləndiriblər. 36 ildir bu müəssisədə çalışıram, işlədiyim dövr ərzində müxtəlif nailiyyətlər əldə etmişəm. 5 fəxri fərmanım, 1 qızıl medalım var və müəllimlər qurultayının nümayəndəsiyəm. Mənim üzərimə düşən işi mən vicdanla yerinə yetirməyə çalışıram. Hazırda qrupda məşğələlər təşkil olunub. Bu günlərdə bir kələm var. Bu söz odur, həyəcandır. İndi dünya yaxşı bilir, Qarabağ Azərbaycandır. Mənimsən, yurdum, yuvam, məskənimsən. Anam doğma vətənimsən. Aylarmı çölül canan. Azərbaycan, Azərbaycan. Gəp bu dağdan, gəp o dağdan. Axşamüstü qoy uzaqda, havalansın xanım səsi Qarabağın şikəstləsin. Kamran Əski Paralı, Sənan İsmailov bugün informasiya proqramı üçün.